Sənsiz çox darıxıram. Nə önüm yetir, nə əlim çatır. 26 ildir yolları izləri itirmişəm. 26 ildir ziyarətinə gələ bilmirəm sənin. Bağışla məni. Əgər bağışlamaq mümkündürsə, Bakıda dünyaya gəlsəm də, burada boya başa çatsam da, valideynlərim ata-ana yurdu sevgisi ilə böyüdüb məni. Yay tətirlərində atamın əlindən tutub ata-ana yurduna getmişəm. Beləcə 14 il yay ayları valideynlərimlə Zəngəlana yol aldım. Bu olsa günləri verəndə yadda qaldım. Həmin gün acı xəbər gəldi. Hər kəsimiz otayda qalmışdı. Torpağımıza düşüb gəlmişdi. Zəngəlan mühasirədə idi. Ata yurdum reanimasiyada olan xəstə kim idi? Qonşu rayonlar artıq işğal olunmuşdu. Zəngəlan düşmən əhatəsində qalmışdı. Azərbaycan torpağında 2-ci Xocalı soyqırımının baş verməməsi üçün yeganə çıxış yolu Araz çayı idi. İran tərəfi ilə aparılan danışıqlardan sonra çay üzərindəki bənddə suyun dayandırılması ilə 30 mindən çox mülki vətəndaşımızın həyatı xilas oldu. Qəhrəman oğulları son ana dək vuruşdu. Qeyri-bərabər döyüşlərdə 188 şəhid verən, 44 sakini itkin düşmüş Zəngilan ermənilərin işğal etdiyi sonuncu rayon oldu. O gündən təkcə ata-ana yurdumu itirmədim. Orada məzarı olan əzizlərimi ziyarət haqqını itirdim. Onların uyduğu torpağa toxunmaq haqqını itirdim. 26 illik ayrılığın adı Zəngilan. Ermənilər isə adına Kovsakan deyirlər. Burada məskunlaşıb həyat sürür, havasını udub torpağında addımlayırlar. 26 idi bizim o torpağa ayağımız dəymir. İsti ocağına həsrət qalıb Zəngilanlar. 26 idi Zəngilansız doğulur, böyüyür Zəngilanlar. Zəngilan xatirələrdə yaşayır bugün. 28-29-u artıq rayonun son günləri idi. Bizi Arazın sahilinə apardılar ki, artıq o vaxtı Ulu Öndər Heydər Əliyevin İran prezidenti Haşimi Rəfsəncani ilə danışıqları gedirdi ki, bizə icazə versin, biz Arazdan keçib İran sərhədi ilə Azərbaycana keçə bilək. Və son anda razılıq əldə olundu. Biz Arazdan keçib İran sərhədi ərazisi ilə Azərbaycana gəldik. Yəni İmişli rayonundan bir də keçdik Azərbaycan torpaqlarına. Bizi, mən bildiyimə görə, anam bizi orada ölmüş bilmişdi. Çünki mühasirədəydik, heç bir rabitə əlaqəsi də yox idi, dəmir yol xətti kəsilmişdi. Və bizim öldüyümüzü düşünürmüşlər. Yadımdadır ki, 26 il bundan öncə bütün Zəngilanlara həyəcan siqnalı verildi ki, artıq Araz çayının kənarına toplaşsınlar və Araz çayının kənarına ən yaxın məsafə isə Mincivan qəsəbəsi idi. Yadımdadır ki, orada həmin günü elektrik kəsilmişdi və biz həyəcanla səhərin açılması gözlədik və səhər açıldı. Saat 11 radələrində həyəcan təbiri çalındı və Zəngilanlar artıq Araz çayına üst tutdular və həmin Araz çayına ki, artıq bizə o çayı addımlayarkən geridə tənha Zəngilanı buraxırdım. BMT Təhlükəsizlik Şurasının Zəngilan rayonu və Horadiz şəhərinin zəbt olunması ilə əlaqədar hərbi əməliyyatların gərginləşməsi ilə bağlı narahatlığını bildirən 888 saylı qətnaməsinin qəbulundan da 26 il ötür. Narahatlığın isə il olmur. Narahatlıq saniyə ilə ölçülür hər birimizin içində. Yalnız işğalçı işğal etdiyi ərazilərdən çıxmaqla bu narahatlığa son qoya bilər.